İllər boyu həsrətimi duymaz oldun. İllər boyu kədərimi bölmədin də. Çox vaxt güldüm ağlayaraq için için. Bircə sözlə göz yaşımı silmədin də. Soyuqluğun buz olanda yanağımda nəfəsinlə başqasını hissetmisən. Sənsizliklə yaşadıqca otağımda sən də məni bir otaqda itirmisən. Bəs bilmirdin həsrətinlə ürəyimə, ürəyimin əvəzinə daş asırsan? Bəs bilmirdin özüm mənə yad olduqca, mənim üçün də yavaş-yavaş yadlaşırsan? Nə deyim, nə? Bir ünvandın mənim üçün. Heç xəbərin olubmu ürəyimdən? Damla kimi yaşadıqca özgə qəlbdə, gözlərimdə damla damla süzülmüsən. Bəs bilmirdin, bəs görmürdün bugününü. Bir gün yenə bu ocağa dönəcəksən. Bəs bilmirdin dodaqlarda alışanda mənim üçün ürəyində sönəcəksən. Yad baxışlar dikilibdi gözlərinə. Yad baxışlar dikilibdi gözlərinə, sənsə mənə peşman qəlb gətirmişsən. Necə verim sabahımı, necə sənə? Sən ki mənim dünənimi itirmişsən. Deyirsən ki, dəyişmişəm, yadlaşmışam. Səsimdə də bir ögeylik duydum mənim. Unutma ki, ögeyliyim yadlaşmağım. Həm günahın, həm cəzandı indi sənin. Nə deyim, nə? Günahını qaytar mənə. Ürəyimdə yanar bir od söndürmüsən. Damla kimi yaşadıqca özgə qəlbdə. Gözlərimdən damla damla süzülmüsən. Gözlərimdən damla damla süzülmüsən.